Heç bir əxlaqi çərçivəyə sığmayan bu görüntülər təəssüf ki, yaxın tariximizin reallığıdır. İşğal dövründə digər ərazilərdə olduğu kimi, Zəngiləndə də bəzi məşhəllərdən tövlə kimi istifadə olunub. Dinə həqaretlərlə Prezident və 1-ci xanım Paşa Holdingin dəstəyi ilə Heydər Əliyev Fondu tərəfindən inşa olunan Zəngilan məscidinin tikinti işləri ilə tanış oldu. Prezidentin köməkçisi Anar Ələkbəbov görülən işlər haqqında məlumat verdi. Rayonun işğaldan azad edilməsi nəticəsində burdakı tarixi memarlıq abidələri də Ermənistan əsarətindən qurtuldu. 30 ilə yaxın işğal dövründə dağıdılan, təhqir olunan dini abidələr, məscidlərin yenidən həyata qaytarılması prosesində Heydər Əliyev Fondu müstəsna xidmət göstərdi. Qara Bağdakı dini abidələrin, məscidlərin restorasiyası işləri davam edir.